Düzgün diagnoz üçün düzgün analiz etmək lazımdır. Düzgün analiz üçün isə Gürcüstanın tanınmış klinikalarından olan Enmedisiyaya müraciət edin. Çünki klinikada Qafqazda ən düzgün qan və ümumi analizləri müəyyən edən laboratoriya mövcuddur. Laboratoriya dünya standartlarına tamamilə cavab verir. Qan testləri analizə boruların vasitəsilə kapsullar şəklində göndərilir. Klinikada hansı xəstəliklərin analizi aparılır? Qalxana bənzər vəznə xərçənginin diaqnozu üçün pasiyent hansı prosedurlardan keçməlidir? Oktyabrın 12-sində bütün suallara Enmedisinin çox dəyərli mütəxəssisləri Anna Aptiauri və Nino Papiaşvili cavab verəcəklər. Və tam ödənişsiz konsultasiyada iştirak etmək üçün əlaqə vasitəmiz var. Buyurub zəng edə bilərsiniz.